Moskvada Xəzər Dialoqu 2019 7-ci Beynəlxalq İqtisadi Forum keçirilir. Rusiya Xarici İşlər Nazirliyinin və bir sıra dövlət qurumlarının təşkilatçılığı ilə keçirilən forumun əsas məqsədi Xəzərin təbii ehtiyatlarının tədqiqi, dəyərləndirilməsi və istifadəsində, təbii texnogen, geoloji risklərin müşahidəsi və aradan qaldırılmasında, bioloji sərvətlərin mühafizəsinin də artırılmasında beynəlxalq əməkdaşlığın inkişaf etdirilməsidir. Forum çərçivəsindəki tədbirlərdə Xəzəryanı ölkələrin hakimiyyət qurumlarının, neft-qaz şirkətlərinin, elmi idarələrin, innovasiya və sahəvi təşkilatların nümayəndələri iştirak edirlər. O cümlədən elm və təhsil müəssisələrinin gənc alimləri, Xəzərdə çalışan neft-qaz şirkətlərinin gənc mütəxəssisləri də keçirilən forumun əsas iştirakçılarındandır. Forumun ən mühüm tədbiri isə Xəzərin keşiyində olan innovasiyalar adlı plenar iclas oldu və bu iclasda Xəzəryanı ölkələrin nümayəndələri Xəzərin ekologiyasının qorunması barədə öz fikirlərini səsləndirdilər. Qeyd edək ki, Azərbaycan Respublikasında bir sıra dövlət qurumları və institutları forumun iştirakçıları siyahısındadır və nəzərinizə çatdıraq ki, forum hər il keçirilir.